Böyük Britaniyada Arwen qasırğası ciddi fəsad törədib. Təbiət hadisəsi iki nəfərin həyatına son qoyub. Şotlandiya və Şimali İrlandiyada sürəti saatda 160 kilometrə çatan külək ağacları kökündən qoparıb, evlərin dam örtüyünü uçurub. Bəzi ərazilərdə elektrik və kommunikasiya xətlərində problemlər yaranıb. Şotlandiyada 80 mindən çox insan işsiz qalıb. Dəmir yolu nəqliyyatının fəaliyyəti müvəqqəti olaraq dayandırılıb. Birləşmiş Krallığın ərazisində qasırğa səbəbindən qırmızı həyəcan səviyyəsi elan olunub.